kaçtı. 76 sağım kaldı. Değen canım her biri cehti. Mutlası mutlası da adamda. Yaxşı. Yaxşı. Telefonun yanında. Zəng edirsən ajanda. Yaxşı. Sağ çək, sağ çək. Yaxşı. Bey seyredeceğim, dəmin ha. Dəmin, xahiş edirəm. Dəmin. Adam gözünüz öldürməyin. Buraxaq öldürsün. Ha, elə, gözünüz var. Qoy çıxın, biraz çıxın, gəlsin özünüz. Mən tapan sayın. Öldürmə. Oha, getməyin, gözləyin, siz içəri yaxına bir yerə gedin, siz şeyləsin, vursun, sonra mən çıxıb öldürəcəm onu. Gedin başını qatın. Mən gedəm ustaşım. Oda da tutun, bak aldım. Hana, oy bile. Öldür ne? Tapancanı niye? Sen yakışır. O da sağda. Hahaha. Abi cüzdan bileceğin aktarı hala bu.